təəssüf hissi ilə qeyd etmək istəyirəm ki, biz qısa qapanma etdiyimiz son iki günlərdə təəssüf hissi ilə qeyd etmək istəyirəm. İstədiyimiz və müraciət etdiyimiz, insanlarımıza müraciət etdiyimiz o yəni məqsədi ala bilmədik, nəticəni görə bilmədik. Tam əks bir nəticələr oldu. Yəni bizim məqsədimiz nədir karantin rejimi elan edəndə? Mən fürsətdən istifadə edib bütün vətəndaşlarımıza müraciət eləmək istəyirəm. Biz istəyirik ki, sosial aktivliyi azaldaq. İnsanların bir yerə toplanmasını azaldaq. Bunun fərqi yoxdur, hörmətli həmvətənlərim. Bu sizin qohumunuzdur, yaxınınızdır və ya dostunuzdur. Bugünkü gündə hər bir insan, hər bir vətəndaş infeksiya mənbəyi ola bilər. Maskanın taxılması bizim artıq yeni həyat tərzimizdir. Xahiş edirik bunu hər kəs dərk eləsin və başa düşsün. Xahiş edirəm bir azərbaycanlı kimi, bir həkim kimi. Mən sizdən bizi qorumaq və yaxud bizim üçün nəsə etməyi xahiş eləmirəm. Özünüz üçün etməyinizi xahiş eləyirəm. Hər bir insan bugünkü gündə başa düşməlidir ki, o özünü qorumalıdır. Özünüzü qoruyun. Həkimlərin xətrinə yox, hansısa dövlət strukturunun xətrinə yox. Öz xətrinizə və öz yaxınlarınıza görə özünüzü qoruyun. Əgər hər bir vətəndaş özünü qorusa, infeksiyanın yayılma, zəncirində qırılma baş verə bilər. Bu çox önəmlidir. Maskasız artıq bizim önümüzdə gələn aylar mı deyim, il mi deyim, mən bugün onu təəssüf ki deyə bilmirəm, bizim maskasız həyatımız olmayacaq. İcazənizlə burada icazə portalı və SMS xidməti ayrı-ayrı deməli sistemlər olduğundan və ayrı-ayrı vətəndaşlara xidmət edəcəyindən mən bunu ayırıb məlumat vermək istəyirəm. İcazə portalı fəaliyyətinə icazə verilmiş təşkilatların, qurumların əməkdaşları üçün bir portaldır. Həmin təşkilatlar hansı ki siyasi Nazirlər Komitəsinin qərarı ilə təsdiq olunubdur və hansı sahələrin ki fəaliyyətinə icazə verilibdir. O sahə ilə məşğul olan şirkətlər, təşkilatlar, qurumlar, yəni dövlət və özəl sektorun təşkilatları öz əməkdaşları barədə bu 8 rayon və şəhərdə fəaliyyət göstərən əməkdaşları barədə məlumatı icazə sisteminə daxil edəcəklər və o icazə əsasında yaşayış yerini tərk edib, işə gəlib gedə biləcəklər. Bu icazə sadəcə işə gəlmək və işdən getmək üçün verilən bir icazədir. İkinci SMS xidməti, bu isə vətəndaşlarımız üçündür. Yenə də Yavud xanım qeyd etdi bunun əhəmiyyətini. İnfeksiyanın yayılma sürətini minimallaşdırmaq üçün tətbiq edilən bir sistemdir. Vətəndaşlar lazım bilmədiyi təqdirdə ümumiyyətlə yaşayış yerini tərk etməməlidirlər. Amma müəyyən zəruri ehtiyaclar varsa bu zaman 8103 qısa nömrəsinə müvafiq kodları yazıb icazə almaqla yaşayış yerini tərk edə bilərlər. Nazirlər Kabinetinin qərarını diqqətlə nəzərdən keçirməyə məsləhət görürəm hər birincə vətəndaşlarımıza da, mətbuat nümayəndələrinə də. Burada bir məsələni, bir məqamı siz diqqət etsəniz görəcəksiniz. İki bir-birinə zidd olan bir məsələ maksimum dərəcədə uzlaşdırılmağa çalışılıbdır bu qərarda. Məsələnin biri insanları maksimum şəkildə deməli, sosial təcrid etmək, yəni yaşayış yerini tərk etməmək, amma bu halda hər bir vətəndaşın zəruri tələbatı, ehtiyacı yarana bilər ki, o ehtiyacı qarşılamaq üçün bir həll yolu tətbiq etmək. Yəni, vətəndaşlarımıza bu iki həftə ərzində yalnız ərzaq, aptek, dərman tədarükü, ərzaq tədarükü, hansısa zəruri dövlət xidmətini almaq zərurəti yaranırsa o hallarda və açıq havada gəzmək ehtiyacı yaranırsa o hallarda 2 saat müddətinə icazə, SMS icazə almaqla yaşayış yerini tərk edə biləcəkdir. Ki, bu da anlaşılandır, 2 həftə ərzində insanların bu tələbatı mütləqdir. Bugün artıq yəni belə halların qarşısının alınması məqsədi ilə xüsusi texniki vasitələr artıq işə salınıb. Yəni rayon istiqamətinə əgər kimsə hər hansı bir alternativ yolla, torpaq yolla keçməyə cəhd göstərmək məqsədi ilə həmin ərazilərə gedirsə, nəzərə almalıdır ki, onların nəqliyyat vasitələrinin dövlət qeydiyyat nişanı əgər postdan əvvəlki ərazidə qeydə alınıbsa və bir qədər bir müddət sonra həmin dövlət qeydiyyat nişanları postların yerləşdiyi ərazidə
ərazidə görünmədən növbəti ərazilərdə görünübsə, bu artıq karantin rejiminin pozulmasıdır. Həmin şəxslər bilsinlər ki, xüsusi texniki vasitələrin köməyi ilə onların bu qayda pozuntuları aşkar ediləcək və həmin şəxslər də məsuliyyətə cəlb olunacaqlar. Digər toxunacağım məsələ bu taksi fəaliyyəti ilə bilirsiniz ki, icazə verilib bu müddət ərzində. Sözsüz ki, həmin taksilərdə yalnız demək şəffaf ara kəsmələr mütləq şəkildə olmalıdır. Sərnişinlər sayı 2-dən artıq olmamalıdır arxa oturacaqda aparmaqla və mütləq qaydada həm sürücü, həm də sərnişinlər tibbi maskalardan istifadə eləməlidirlər. Bir məsələ də var, demək, ötən dəfə tətbiq edilmiş xüsusi karantin rejimində də SMS vasitəsilə, icazə ilə deyək, evi tərk edən şəxslər əsas etibarilə polisi görəndə görürsünüz ki, SMS-i yazıb dərhal göndərirdilər ki, icazə alsınlar. Çünki indi sağ olsun, əlbəttə, asan xidmət çox gözəl bir şərait yaradıb ki, maksimum 30-40 saniyə ərzində artıq bu icazəni almaq olur. Amma bu icazədən də sui-istifadə etmək olmaz. Yəni, siz bu icazəni evi tərk etməzdən almalısınız. Daha evdən çıxıb, hərəkətdə olub, yolda polis naryadını görən kimi tez bu SMS-i göndərməməlisiniz. Yəni, başa düşün ki, ola bilər sizə bu SMS bir qədər gec gəlsin və siz artıq inzibati məsuliyyətə cəlb edilmək məcburiyyətində qalasınız. Ona görə də zərurət olmadan ümumiyyətlə evi tərk eləməyin.